Salam aleikum. Qalaykun salam my brother. Cənab baş katib Azərbaycanə xoş gəlmisiniz. Thank you so much. I feel home here. I'm very happy and glad to be in Azerbaijan because it's like my home. Salam mənim qardaşım. Özümü burada çox xoşbəxt hiss edirəm. Burada olduğuma görə çox şadam. Azərbaycan mənə doğma evim kimidir. Burada özümü evdəki kimi hiss edirəm. Azərbaycan prezidenti Əliyevlə görüşmək fürsətini əldə etdiyimə görə çox xoşbəxtəm. Bu mənim üçün şərəfdir. Cənab İlham Əliyivi artıq birinci ildən tanıyıram və biz aramızda olan ölkəarası əlaqələri bu illər ərzində güclü şəkildə inkişaf etdirmişik. Azərbaycan dünyada öz aktiv siyasəti ilə seçilən ölkədir. Sülhə dair problemlərin həll olunmasında, sülhün təmin olunmasında, terrorizm və ekstremizm əleyhinə mübarizədə Daim i fəal bir ölkədə. Əlavə olaraq mən cənab prezidentə Azərbaycan məxsus olan torpaqların azad edilməsi münasibətilə ürəkdən təbrik edirəm. Onda qeyd etdim ki, bu xoş qələbə xəbərini eşitdikdən sonra mən prezidenti və Azərbaycan xalqını qələbə münasibəti ilə təbrik etmişəm düzənlənsə sonra işğal altında olan ərazilərin geri qaytarılması çox böyük nailiyyətdir. Mən daha öncə bildirmişəm ki, Azərbaycan məxsus olan və 30 il öncə işğal edilmiş torpaqların geri qaytarılması prosesi beynəlxalq qanunlar çərçivəsində həyata keçirilib. İndi isə geri qaytarılan ərazilərdə tezliklə yenidən qurma işləri start götürəcək. Bu çox mühüm işdir. Biz azad edilmiş ərazilərdə törədilən vəhşiliklərdən, dağıntılardan xəbərdarıq. Zərər vurulan miras yalnız Azərbaycana yox, həmçinin humanizmə məxsusdur that belong not only to the region but belong to the humanity so i hope that in the territories of the neighbor i hope that international organizations will support the reconstruction and rebuilding in Azerbaijan and i believe that these territories will be as beautiful as the other regions of the country like the capital Baku thriving and prosperous as in Baku as in all other parts of the state of Azerbaijan <laughs> Azərbaycanın qələbəsi İslam dünyası üçün nə dərəcədə əhəmilidir və bu qələbə İslam dünyasında hansı önəmli dəyişikliklərə səbəb oldu? Bildiyimiz kimi Azərbaycan İslam ölkəsidir. Biz Azərbaycanın dinindən asılı olmayaraq hər bir vətəndaşa qarşı tolerant bir ölkə olmasına görə qürur duyuruq. Burda müsəlmanlar, xristianlar və jududlar arasında gözəl bir harmoniya mövcuddur və hər kəsə vətəndaş qayığı göstərilir. Onların hər biri eyni hüquqa malikdir. Vəsait etdiklərim digər ölkələr üçün çox parlaq bir nümunədir. Bu ölkədə terrorizm və ekstremizmin hallarına yeri yoxdur. Bu mövzulara dair cənab prezidentlə xoş söhbətimiz olub. Cənab İlham Əliyevin mənə təqdim etdiyi dostluq ordeninə görə çox şadam və buna görə qürur duyuram. Mən həmçinin xarici işlər naziri ilə də görüşmüşəm. Biz onunla da həmçinin yenidən qurma işlərinə dair mövcud olan problemlərin həlli məsələsini müzakirə I had a meeting with the of course Mr. President. I am I have discussed the return of the territories separate from Azerbaijan for 30 years. And I congratulate the President and the people on victory. I would like to congratulate on the coming Ramadan holiday. Ramazan bayramını qələbə coşkusu ilə birjə qeyd etmək böyük sevinçdir. Azərbaycan aqressiyadan uzaq ölkədir. Azərbaycan yalnız öz ərazi bütövlüyünü təmin etmək naminə mübarizə aparır. Prezident və Xarici İşlər Nazirinin də dediyi kimi, Azərbaycan digər ölkələrə məxsus olan ərazilərin, torpaqların 1 santimetrinə belə maraqlı deyil. During the 30 year occupation, Armenian side destroyed our religious monuments. 30 illi işğal dövründə Ermənistan tərəfi bizə məxsus olan dini abidələri dağıdıblar və məscidlərimizdə donu saxlıyıblar. Bu yalnız Azərbaycana qarşı yox, bütün İslam dünyasına qarşı törədilən mənəvi terror aktıdır. Bu məsələ ilə bağlı İslam Əməkdaşlıq Təşkilatı tərəfindən Ermənistan'a qarşı hansı tədbirlər görüləcək? I share with the Mr President and with His Excellency the Meməsələ ilə bağlı fikirlərimi cənab prezident və xarici işlər naziri ilə bölüşmüşəm. Düşünürəm ki, UNESCO-nun bu məsələyə daxil edilməsi böyük əhəmiyyət kəsb edir. UNESCO irslərin qorunması və mühafizəsinə dair işlərin görülməsinə cavabdeh orqandır. Onların da dediyik kimi, din abidələri bütün insanlığa məxsusdur və qorunması vacibdir. O cümlədən Azərbaycan dağıdılmış din abidələri həmçinin İslam dünyasına məxsusdur. Abidələrin və məscidlərin dağılması yol verilməzdir və iyyət olaraq baş verənləri qınayırıq. Mən qarşıdaça aylarda sözü gedən məsələyə dair iyyət və UNESCO tərəfindən yenidən qurma ilə bağlı işlər görüləcəyinə və sözü gedən mirasın qorunacağına inanıram. İslam İnkişaf Bankının da bu işdə öz dəstəyini göstərəcəyinə ümid edirəm in the reconstruction effort to make it prosperous other part of the region thank you mr secretary for giving me the opportunity to speak thank you